həkimlərin üstünə gedirəm. Deyirlər yuxarıdan səs gələcək, hələ gəlmir. Köməli gülü, mənim dolanışığım heç yerdən yoxdur. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Məlahət Tağıyeva deyir ki, onun övladı Adəm Babayev anadan gəlmə əqli qüsurludur və bununla bağlı uzun zamandır pensiya alırdı. Lakin daha sonra onun pensiyası kəsilib. Vətəndaş Şirvan şəhər mərkəzi xəstəxanasında həkim komissiyasından oğlunu keçirsə də ona cavab gəlməyib. Daha sonra bilib ki, onların sənədlərini Bakıya göndərməyiblər və xəstəxana onları aldadırmış. Məlahət xanım isə tək gəlir yerinin o pul olduğunu deyir. İndi isə qonum-qonşu onun dolanışığını təmin edir. Məlahət xanım üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onun oğlunun əlilliyinin bərpa edilməsini xahiş edir. Biz də ümid edirik ki, Məlahət xanıma Azərbaycanın xeyirxah şəxsləri öz yardım əlini uzadacaq. Cənab prezident, mən Taqıyev Məlahət, Balatağı qızı, Şirvan sakini, həkimlərin üstünə gedirəm. Uşağın pensiyasını kəsiblər ikinci ildir. O ayın atırlar, bu yana atırlar. Elə deyilə yuxarıdan səs gələcək, hələ gəlmir. Ancaq məqid gələb salırlar. Yenə də yoxlayırlar, elə deyirlər ki, səs gələcək, hələ gəlmir. Ancaq hələ də ged gəldiyəm mən. Heç yerdən gəlir, gəlmir. Ancaq siz baxa bilərsiniz. Mən həkim komissiyasından keçirdimişəm, yenə göndərirlər, deyirlər bir aya gəl, bir həftəyə gəl. Ya Bakıya göndərirlər, Bakıya da getdi, gəldi, yenə də ged gələ salıq. Elə oldu, getdim, yoxlatdırdım. Dedilər ki, vurmuşuq, ancaq çoxdan bir ildir vurulmuşlar. Hələ demə vurulmayırmışlar. Ancaq ged gəldi yəni mən. Uşaqda da ruhu xəstəliyi var. O indi elə bir ki, o qoş körpə uşağı, körpə uşağına oynayır. Böyüklə o nəfəs ala bilməz. O getdim ki, bir savizə orada müəllimlər yoxladılar ki, bu hələ vurulmayıb. 2019-da vurulmuş demə. Deyirlər vurmuşuq, elə bir ki, hər həftə neçə dəfə şey gedirəm, deyirlər vurulmuş, ancaq vurulmayıb ha. Demə, çoxdan vurulmuş. Komissiyadan da mənə çıxartdılar ki, sənəti yuxarıya vurmuşuq, gəlməlidir. Getdim, mən savizə yoxlatdırdım, gördüm ki, bu həqiqətən də vurulmayıb. Heç yerdən gəlir, gəlmir. Biz də onu gözləyirik ki, uşağın pulu alınsın, düzəlsin, biz də dolanaq. Bu mağrəbədən vayana qaçırıq, vayana qaçırıq. Ancaq deyirlər, gəlin gödün, yoxlayacaq. Hətta deyirəm, yalan deyirmişlər bunlar. Mənim uşağımın, sənətin düzəldi, yoxlu. Bilim ki, mən də məsələn uşağımı öz gəlirimlə saxlayıram. Cənab prezident, Allahın izasısın, siz baxın bu işə. Mən Azərbaycanın qeyrətli anlarından maddi yardım istəyirəm. Köməli gülü, mənim dolanışığım heç yerdən yoxdur.